tamam edirik. Son günlər şimal-qərb bölgəsində yağışlı, qarlı və şaxtalı hava şəraiti hökm sürür. Ötən gün səhər saatlarından başlayaraq bölgəyə fasilələrlə qar yağır. Axşam və gecə saatlarında qarın yağması intensivləşib. Havanın hərarəti dağlıq ərazilərdə mənfi 10 dərəcəyə qədər aşağı düşüb. Oğuza 15 sm, Şəkiyə 20 sm, Qaxa 30 sm, Zaqatala'ya 10 sm hündürlüyündə qar yağıb. Dəniz səviyyəsindən 1800 metr hündürlükdə yerləşən Qax rayonunun Sarıbaş kəndində isə hazırda qarın hündürlüyü 1 metrə çatır. Qar və şaхта səbəbindən kəndə gedən yol bağlanıb, əlaqə kəsilib. Hazırda bölgənin dağlıq və dağətəyə kəndlərinə qarın yağması davam edir. qar. E, hələ ki, deməli səhərə qədər davam elədi. Səhər saatlarında dayanıbdı. Hal-hazırda İlsu kəndində bir 30-35 santim qar var. Sarbaş kəndindən əlaqə düzdür, kəsilibdi, amma o yolların təmizlənməsi istiqamətində işlər davam etdirilir.